Hər kəsə salam. Əziz və hörmətli izləyicilər, bu gün biz sizinlə Azərbaycan dili 6-ci dərsdən Manuel Vascada Gama dərsinə keçəcəyik. Yəqin ki, məni tanıdıq, səsimdən oxşatdınız ki mə? Bəli, mən Azərbaycan dilində 8-ci dərsləri və ya 7-dənsə dərslər deyirdim sizə. İndi isə 6-cı dərslərdən başlayırıq. İnşallah ki, dərs oxuduq, yəni maraqlı idi, çox asan bir dərslər idi. Yəni belə çətini yox idi. Manuel Vasqata camaatla söhbət getdi. Elə isə gəlin biz də başlayaq çalışmalarımızdan. Aha. Tapşırıq 1 səhifə 60. Mətnə əsasən suallara cavab verin. Belə deyək ki, nə deyir bizə? Deyir, Portuqallar nə məqsədlə yeni torpaq axtarışına çıxmışdılar? Ə, çünki uşaqlar, onlar deyiblər ki, varlanmaq üçün, yəni Portuqallarla kim çıxmışdı? Manuel Vasqataqama çıxmışdı. Ola istilər ki, adına onlar da yazıb səhifədə, Kanunun Cəhra keşlərindən sonra Portuqaliyada sərvət toplamaq üçün yeni torpaq. Yəni sərvət toplamaq üçün onlar yeni torpaq axtarışına çıxmışdılar. Sonra Necə bu ekspedisiya Vasco da Gama-ya təhşir oldu. Çünki Vasco da Gama təcrübəli idi, istedadlı idi. Yəni hə, təcrübəli idi, istedadlı idi. Yəni cəsur bir dənizçi ki, kimi ona görə Manuel Vasco da Gama-ya onu təhşirmişdirlər. Bu kişi getdi. Üçüncü baxaq. Vaskataqman ekspedisiyası nə ilə nəticələndi? Təbii ki, onu axırda velmişdilər. 1524-cü ildə Vaskadaqama nə oldu? Hindistanda intvisi kral təyin olunmuşdu. Aha. İndi burada nə deyir bizə? Ümid burnu ikiyə baxırıq. Ümid bunun ifadəsində burun sözü omonimdir, yoxsa hmm, çox mənaşı ödür. Uşaqlar əvvəlcə bir ümid burnu Nədir? Əvvəlcə baxaq. Burun nədir də? Burun uşaqlar. Təbii ki, birlikdə qurunun dənizin içsinə girən dağlıq qayalıq hissəsinə deyilir. Biz bunu bəzən çox mənalı söz kimi gətirə bilərsiz ki, burada çox məna? Xeyr, uşaqlar, çox mənalı söz kimi işlənməyib. Niyə? Burada burun sözünü biz omonim söz kimi gətirəcəyik. Məsələn, burada demir ki, məcəz üçün insanın burnu. İnsanın burnu olsaydı mən deyə bilərdim ki, bəli, çox mənalı söz kimi işlənə bilər, amma xeyr, burada Biz burda burun sözünün omonim kimi söz kimi görək. Gö Sonra baxaq. İki qrup ayrılıb debat, debat keçirəm. 1. Coğrafi keşklər keşklərin bəşər tarix üçün əhəmiyyəti böyükdür. 2. E, coğrafi keşklə gətirilən bəlalar onun əhəmiyyətini östərir. Bu da debatdır uşaqlar. Yəni iki qrupa ayrılırsınız, elə bir danışırsınız. Bəşər t artı nə oldu? Nə hə, əhəmiyyətləri oldu? Yəni çox asandır da bular da. Yəni e, yəni məsəl üçün Kalomu kəsilər haqqında da deyə bilərsiz, Manuel Vasqada Qamanın. Yəni hamsını deyə bilərsiz, bunların debat keçə bilərsiz. Dördə baxırıq. Mətnin genəkləvə misalına diqqət yetirin, həm misalən quruluş quruluşda növrü müəyyənləşdirim, fikrimi əsaslandırım. Uşaqlar, gən əvəcə məsələsə, sayın qocun növlərini keçim. Sonra isə keçək yenə tapşırığa. Uşaqlar sayım quruluşca üç növ var. Bir dəqiqə de rəngi dəyişdirim. Sayım quruluşçu uşaqlar üç növ var. Bunlar hansılardır? Sadə saylar, düzəltmə saylar və mürəkkəb saylar. Yəni bunu əsasən 5-ci dərsə keçmişsiz, o qədərliyi tam bilmirsiniz, bəlkə eşitmisiniz bəlkə saylar haqqında. Əsasən ibtidai siniflər daha çox keçiblər sayları. Bu gün isə biz sizinlə sayın, qorluqca növləri haqqında e, sizə danışacağıq. Sayın dediyimiz kimi qorxu üç növlər. Sadə sayılar, düzəltmə sayılar və mürəkkəb sayılar. <coughs> Nə yəni, uşaqlar, sadə sayı yalnız bir dənə kökdəndir. Bir dənə kökdən. Bax məsəl üçün mən sizə yazım. E, 6. 6 sözün götürsə 6 nədir uşaqlar? Biz Yalnız bax bir dənə kök qoyacağıq da. Ax altı sözündə alla t-ni götürə bilmərik. Bax məsəl üçün yazsam 6. Al al bəzləri, nə isə almaqdır məsələn, amma t-ni və t-ni nə götürə bilər? Xeyr, bu yəni yanlış bir tapşırıqdır. Ona görə biz altı sözünü 6 yazırıq. Ataçı altı yox ha? Bax, bax kök işarəsi qoyuruq. 7 məsələn, 6 7 Burda da oy. Yəni biz, yəni belə yazırıq, ə, yəni belə. Yanlışdır, yəni, bir dənə kök xəyəyə çəkirik. 36 olmasın, məsəl üçün ə, yazaq 1000 olsun, 1000. 1000 də təbii ki, saydır. Bunda yəni kök 6 kimi götürə, yəni bir kökdən ibarət. Yəni sadə saydılar, yəni bir kökdən ibarət olan saylara sadə saylılar deyilir. Məsələn Aha. Oy. Всё. Düzəltmə sayılar. Düzəltmə sayılardır uşaqlar. Yəni elə biz sadə sayıları leksik şəkilçilər artırırıq bizə nüzəldəcək düzəltmə sayılar. Məsəl üçün nə 5-ci, 10-cu, 20-ci, 1-ci, 2-ci, 3-cü minlərininə, çoxluq. Bax, burada çoxluq sözünü yazdılar. <coughs> Məsəl cümldədə işlətsək ki, mən bağdan çoxlu meyvə dərdim. Çoxlu Nə olacaq çoxlu sözü burda? Çoxlu meyvə. E, bir dəqiqə, çoxlu e, bir yox, meyvə, çox sözün kökü. Çillo lilo. Ləcsi şəkilsin, meyvə dələn sözün kökü kimi biz götürürük sözün kökəm. Yəni Təxunşə şey yazıram deyə uşaqlar e, saymır. Aha, yəni çoxlu sözünün biz deməli götürməs üçün ay da də, bir dəqiqə, hə. Ə, çox olmaz. Məsələn, yüzlərlə insan, ə, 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 məsəl üçün yüzlərlə insan ə, etiraz aksiyasına başlamışdı. Məsəl üçün belə cümlələr deyə bilər. Birinci ə, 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 Olimpiya yarışlarında mənim bacım, mənim bacım birinci yerə çıxmışdı. Belə götürə bilərik. İndi isə mürəkkəb cəmlə. Salə. Mürəkkəb cəmlər də uşaqlar Mürəkkəb söz nədir? Mürəkkəb sözlə birlikdə iki və daha artıq e, sözün birləşməsini deyirik biz. Mürəkkəb saylar deyilik. İndi isə mürəkkəb e, üzr istəmirəm mürəkkəb sayı yox, mürəkkəb sözlər. Mürəkkəb saylar iki və daha artıq sayın birləşməsindən əmələ gəlir. Məsəl üçün baxaq burda. Baxın uşaqlar, məsəl üçün 7 8. 7800-dür. Bəzən düzəltmə say kimi qəbul etsiniz. Xeyr, uşaqla çaşmayın ha. Çünki 78-də nə var? Dev işarəsi var. Dev işarəsi olan sözlər nə adlanır? Mürəkkəb sayı adlanır. Demə, məsələn, tökcə 78 yox, 25 yox, 35 yox. Məsələn, 88 yox, 888 yox. Baxın, belə qarışıq kəsrlənləndə ola bilər. Kəsrlənə Məsəçün riyaziyyatda belə bir şeylər keçirsiniz də. Məsələn, məsələn 3 tam 6 da 3. Bunu necə deyə bilərik? Nəticə yaza bilərik? 3 3 tam 6 da 3. 3 tam 6 da 3. Bu nə olacaq uşaqlar? Təbii ki mürəkkəb saylar. Yəni mürəkkəb saylarla yəqin ki, başa düşdüz klassini bir dəqiqə. İndi də bizə keçəsini nə? 4-cü çalışma. Yəni mürəkkəb salada biz hər kəsin üçün çox rahat, yəni, çox rahat gələcək, çox rahat buca düşəcəksiniz. Qoplasını bir dəqiqə. Aha. İndi keçə biz nəyə? 4-ün təvrifatı bizə nə dedi? Mətində görənklə verilmiş salada diqqət yetirin. Həm də sayların qəçi növünü müəyyənləşdirin. Fikircə səsləndirin. Baxaq. Burdan başlayır. Ekspedisiya üzvləri 4, 4 ay üzlükdən sonra Afrikanın cənab sahilən çıxdılar. 4 ay, 4 nədir? Uşaqlar. Bir dən kökdən ibarətdir. 4 nədir elə? Bunu sayı say götürürük. Avropalılar gətirdikləri malları, çoxlu ədəbiyyata, Darwin, Mixt və Garciyo dəyişik təsiiq şairi tə'sir etdilər. Çoxlu nədir? Çox lili lülü düzəltmə olduğuna görə düzəltmə sayıları götürürük. E ekspedisiya heyətinin yalnız 1/3-i qayıtmışdı. 1/3-i də nədir uşaqlar? 1/3-dən mürəkkəb saydır. 1/3. E, bir də Vaskada Gama ikinci dəfə Hindistana 1500-cü ildə 20 qəmndən ibarət güclü donanma ilə yollandı. İkinci dəfə burada da düzəltmə saylar kimi biz bunu götürürük. 5 sayları sözlə ifadə et və qurtun növünə görə qruplaşdırıb yaz. Baxa dəgəm. Aha. 27. Uşaqlar, 27 nədir? Təbii ki, mürəkkəb saydır. A bu, bu 27. Aha, 9 9 sadə saydır. 9 sadə. 67 67 mürəkkəb saydır. 265. 2165. 2 və daha artıq sənin birləşməsindən gəldi. Bu da mürəkkəbdir. Yəni mürəkkəb sayıları götürürük. 15. Bu da mürəkkəb saydır. 2.5. 2.5 bu da mürəkkəb saydır. 1520. 1000 520. 1520 nədir? Bu da təviki mürəkkəb saydır. 2-ci, bax bu 2-ci saydır. Qoşaqlı təsizliyin bu düzəltmə sayıdır. 21 mürəkkəb saydır. 3 sadə 20-ci düzəltmə sayıları bir aid idi. Bax bunu da biz hansı əməliyyatla dedim? keçəm deyək, çəkər ha, hə, çəkə şükür. 6-ya aşağıda vermiş söz birləşmə istifadə edərək ikinci qorxu müharibəsi haqqında esse yazın. İkinci qorxu müharibəsi haqqında da çox gözəl esselər fikirləşib yaza bilərsiniz. Məsələn, azad edilmiş torpaqlarımız. Azad edilmiş torpaqlarımız, azad etmiş torpaqlarımızda Azərbaycanın Azərbaycan üçrəngli bayrağı çamçılmışdır. Qəhrəman oğullar, şəhidlər. Azərbaycan heç vaxt qəhrəman oğulları unutmayacaq. Azərbaycan Azərbaycan xalqı şəhidləri ilə qürur hissisi. <laughs> Şəhidlər. Yəni şəhidlərini un, Azərbaycan xalqı heç va zaman şəhidlərini unutmurmayacaq. Yəni bax belə, yəni Azərbaycan xalqı, Azərbaycan yox, yəni bizim dövlətimiz hər zaman qəhrəman oğulları ilə qürur hissi duyur. Bax belə uşaqlar. İnanıram ki, dərs üçün çox maraqlı oldu. Mənim üçün də. Bəli, çox maraqlı oldu. E, Mənnə bugün isə bu qədər. Əgər zəhmət olmasa, bəyəndinizsə, kanalımıza like atın. E, yəni, yəni videomuzu like edin. Kanalımıza da abunə olun. E, Mənnə bugün bu qədər. İnşallah, bir sonrakı videolarda görüşərik. Hələlik.